sahəsinə yetirilən diqqət və qayğı son bir neçə ildə öz bəhrəsini verməkdədir. Mövsümün sonuna doğru yaxınlaşsaq da, hələ də əksər turizm bölgələrində istirahət mərkəzlərində sıxlıq yaşanır. Ancaq təəssüflər olsun ki, bu inkişafdan su istifadə edənlər də var. Belə ki, bir müddət öncə taksi xidməti göstərən iki şəxsin ərəb turisti aldatması və ondan xidmət müqabilində külli miqdarda pul alması, iki gün öncə isə İsmaildə yerləşən restoranların birində qəlyanaltı edən ərəblər üçün 617 manat hesab gəlməsi cəmiyyət tərəfindən heç də bir mənalı qarşılanmayıb. Ölkədə ictimailəşən bu məsələ bir sualı daha da aktuallaşdırdı. Doğrudan mı Azərbaycanda turistlər aldadılır? Sizdə əlbəttə qiymətlər yüksəkdir. Yəni, bizə təklif olunan qiymətlər xeyli yüksək olur. Hərdən danışıq yolu ilə qiyməti azalda bilirik, amma bu həmişə belə olur. Çox vaxt həddən artıq baha qiymət deyirlər. Mən belə halla bir neçə dəfə rastlaşmışam. İstər taksi xidmətində, istər restoran və ya alış-verişdə. Qid vasitəsilə öz iradımı bildirmişəm. Hərdən həll olunub, hərdənsə yox. Hər halda belə saxtakarlıqla məşğul olan dırnaqarası sahibkarlar ölkənin adına xələl gətirməklə yanaşı, həm də öz bizneslərinə zərər vurduqlarının fərqinə varmırlar. Yəni, onlar gələcək üçün deyil, ancaq bu gün üçün maksimum qazanmağı düşünürlər. Əlbəttə, bu işdə bələdçilərin də rolu az deyil. Turizm mövsümündə özlərini bələdçi kimi qələmə verən qeyri-peşi sahiblərinin də sayı son vaxtlar həddindən artıq çoxdur. Bir avtobus sabah gəlib, Bakıdan buraya qədər ağzını açmıyor bələdçi. Bura gələndə belə elədi bələdçi. Dedi, bura hansanayı, dedi, mənə gülmək tutub, dedim, bəs siz bilmirsən o gəlsiniz? Yoxdur, mən burada bilinizdə deyəm. Dedim, bəs siz sağlısı şirkətlərsiniz? Yoxdur, mən deyir, kərab zamanında işləyirəm. Dedim, bəb, bu necə olub siz bu qrupların qrupiyyətsiniz? Deyir, mən deyir, padurqamda xəstələnmişdim, bir yerdə gəlmişəm. Elə qeyri-peşə sahibləri demişəm. Son dövrlərdə turist sayının artması bəzi sürücüləri də bələdçilərə çevirib. Onların isə işi turistləri ancaq hansı restorana və yaxud da tarixi abidəyə aparmaqdan ibarətdir. Lakin ölkə barəsində hansısa tarixi məkan haqqında məlumata gəldikdirsə, bu artıq onların işi deyil. Çünki bu cür qeyri-peşəkarlara əsasən ölkənin imici yox, gələn gəlir maraqlıdır. Onları gətirən sürücülər, məncə əvvəlcədən onlar da pulu alırlar. Və gedib ödəməni də bu sürücülər eləyir. Bu sürücülər ola bilsin ki, gedir ərəbi öz alladır. Məsələn, tutaq ki, restoranın müdürü deyil, 50 manatda hesab, o gedir deyil, 100 manat alır. Ərəb də baxır ki, doğrudan da, bu belə indi o bilmir axı ki, buna iminli sürücü. Çünki mən onları gətirən sürücülərin əksəriyyətində demək olar ki, narahatçılıqları mən hiss edirəm. Yalnız öz mənafiyyələrini güdürlər. İndividual gələn xarici turistlər daha çox saxtakarlıqla qarşılaşdılar da, xaricdən ölkəmizə təşkil olunan turlarda da şişirilmiş qiymətlərə rast gəlmək mümkündür. Bas buradan hansı bir şirkətdir? O şirkət bura turist gətirir. Onlar Vladikavkazdan yaşayırlar. Deməli, Rusiya bizə yolundan yollarlar, oradan onları avtobusa gətirirlər. Mən orada maraqlandım. Dedim ki, sizin o proqrama baxmaq olar, turistin biri verildi, amma bir qrup rəhbəri görməsin, qrup rəhbəri də bas buradan kimisə. Baxır görəm nə? Orada yazıb ki, Şəkifan sarayını giriş, deməli, oradan bu başdan Moskvadan pulunu alıb, 10 euro. Halbuki bizə kim aratdı? Hər halda ölkənin gələn qonaqlara yaxşı tanıdılması hər bir vətəndaşın borcudur. Eyni zamanda qeyri-neft sektoru istiqamətində turizmin inkişafı üçün bu qədər səy göstərilirsə, buna zərər verənlərə qarşı görünür ciddi tədbirlər görmək lazımdır. Çünki özünü bələdçi kimi qələmə verən hər hansısa bir şəxsin səhvi bütün ölkə turizminin imicinə xərar yetirir.